Dünyanın müxtəlif ölkələrində yoxlanılıb, sınaqdan keçirilib, tətbiq olunub. Hələ bu vaxta qədər biyan fəsad eşidilməyib. Deməli, bunun etibarlığı kifayət qədər yüksəkdir. Biz bu kampaniyanın təqribən 3 gündür ki başlamışıq. 3 gün müddətində redaksiyalardan Azərbaycan Mətbuat Şurasına siyahlar daxil olur. Hələ siyahda olan jurnalistlərin sayı 200-ə yaxındır. Əlbəttə bu başlanğıcdır. Və biz əminik ki, say kifayət qədər çox olacaqdır. Azərbaycan Mətbuat Şurası nəyə görə bu məsələni gündəmə gətirdi? Birincisi, ona görə ki, siz də bilirsiniz ki, son vaxtlar, əsasən də son ildə jurnalistikada ən aktual məsələlərdən biri koronavirusla bağlı məsələdir və jurnalist peşəsi kifayət qədər riskli peşədir. Bizim jurnalistlər gün ərzində bir yaxud da bir neçə dəfə ayrı-ayrı insanlarla görüşürlər, onlardan məlumat alıb ölkə ictimaiyyətinə çatdırırlar. Bu kifayət qədər vacib məqamdır. Əgər onlar peyvənd olunarlarsa, həm öz səhətlərini qoruyarlar, sağlamlıqları yerində olar və eyni zamanda onlar ailələrinə kollektivə qayıdarkən onlara onlar üçün risk mənbəyi olmazlar. Və bir məqama da mən toxunmaq istəyirəm. Doğrudan da bu məsələ gündəmə gələr gəlməz bir il müddətində. Çox sayılı şayələrlə qarşılaşmışıq. Hətta bu xəstəli yeni yaylarkən belə bir fikir var idi ki, ümumiyyətlə koronavirus mövcud deyil, COVID-19 yoxdur. İndi də belə bir şayə gəlir ki, güya ki, vurulan dərmanlarda peyvəndlərdə müəyyən xoşa gəlməz məqamlar yarana bilər. Ancaq əziz dostlar, bir mənalı qaydada dünyanın bürüyən bu virusdan qorunmaq üçün hamımız vaksin olunmalıyıq. Ona görə də jurnalistlər kifayət qədər cəmiyyətdə tanınmış insanlardır. Ölkə ictimaiyyəti bizə, sizlərə inanırlar və öz dərdlərini sizinlə bölüşürlər. Mən elə bilirəm ki, bizim bu kampaniya qoşulmağımız və eyni zamanda həmin insanlarda da iki fikirliyi aradan qaldırar və onlar da vaksinasiya olunması üçün bizə qoşularlar. Ümumiyyətlə, koronavirus məsələsi gündəmə gələndən sonra Azərbaycan Mətbuat Şurası mütəmadi olaraq bu məsələni diqqətdə saxlayır. Biz çox sayılı bəyanatlar, məlumatlar yaymışıq. Beynəlxalq təcrübə əsasən bizim jurnalistlər üçün tövsiyələr hazırlamışıq və eyni zamanda Azərbaycan Mətbuat Şurasının əməkdaşları beynəlxalq tədbirlərdə də yaxından iştirak edib. Demək olar ki, Avropa Şurasının, ATƏT-in, Avropa Birliyinin və digər rəsmi qurumların, Avropa Mətbuat Şuraları Alyansının, Ümumdünya Mətbuat Şuraları Assosiasiyasının bütün tədbirlərində, bununla bağlı tədbirlərində biz iştirak etmişik, öz töhfəmizi vermişik. Sonuncu belə töhfə haqqında sizin diqqətinizə bir məqamı çatdırmaq istəyirəm. Ümumdünya Mətbuat Şuraları Assosiasiyasının son iclasında, illik toplantısında Azərbaycan Mətbuat Şurasının təklifi ilə həmin o beynəlxalq qurumun dünya ölkələrinin hökumətlərinə müraciət ünvanlandı və həmin müraciətdə də əsas məqsəd həmin ölkələrdə fəaliyyət göstərən jurnalistlərə növbədən kənar vaksinlərin vurulması ilə bağlı idi və bu sənəd kifayət qədər öz əhəmiyyətini göstərdi. Sonda nə demək istəyirəm? Məsələ, Azərbaycan tək-tək ölkələrdəndir ki, jurnalistlər də digər riskli peşə sahibləri kimi onlar peyvənd olunurlar. Və bütün bunlara görə biz hamımızın adımızdan öz dövlətimizə, dövlətimizin başçısına təşəkkür edirik. Biz bunu Azərbaycan jurnalistlərinə növbəti qayğı, növbəti diqqət kimi qiymətləndiririk. Diqqətinə görə sağ olun, minnətdaram.